Qubada ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. APA-nın şimal bürosunun verdiyi məlumata görə, hadisə rayonun Suta kəndi arasında qeydə alınıb. Vaz 21015 markalı mini avtomobilinin maneyə çırpılması nəticəsində sürücü Elşən Qasımov ölüb. Avtomobildə olan sərniçi müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Qeyd edək ki, qəzada dünyasını dəyişən Elşən Qasımov Quba Xaçmaz Regional Təhsil İdarəsinin Quba rayonu üzrə təhsil sektorunun əməkdaşıdır. Faqla bağlı araşdırmalar davam etdirilir.